Sport yaylar ziyandırmı və ya qanunidirmi? Sport yayların hər nə qədər müsbət tərəfi olsa da, avtomobilə bir qədər ziyan verir. Bu yay orijinal amortizatorlara quraşdığı halda askının kifayət qədər sərt işləməsi nəticəsində askı və amortizatorda disbalans yaranır. Buna görə də sport yayların sport amortizatorları ilə quraşdırmaq daha yaxşı təsir verir. Sport yaylar quraşdırılan avtomobillər daha estetik görünür, lakin komfort itirilməsi qaçınılmazdır. Maşının yerdən hündürlüyü azaldığı üçün həm də yaylar avtomobilin sürüş zamanı alt hissəsində daha savad getməsinə səbəb olur və avtomobilin idarə etməsi yaxşılaşır. Döngələrdə avtomobil daha rahat idarə olunur. Yəni birbaşa olaraq performansa təsiri var. Performansa təsir göstərən amillərdən başqa biri isə keyfiyyətli mühərrik yağıdır. Zik yağlarından istifadə edərək mühərriyinizin ömrünü uzada, mühərrik hissələrinin aşınmasını azalda bilərsiniz. Sport yaylarının yalnız arxa və yaxud da yalnız ön hissəyə quraşdırılması qadağandır. Belə hal avtomobilin tam kütləsinin və bu kütlənin oxlar üzəri paylanmasının, ağırlıq mərkəzinin pozulmasına səbəb olan dəyişiklik hesab edilir və bu qadağandır. Beləliklə sürücü inzibati xətalar məcəlləsinin tələbini pozaraq 150 manat məbləğində cərimə edilir. Sport yayları quraşdırdıqdan sonra avtomobilinizdə möhtəşəm idman üslubunu kəşf edəcəksiniz və siz onu hər dəfə park etdikdən sonra uzun-uzun dəqiqələrlə baxacaqsınız və bu sizə həzz verəcək. Çünki biz avtomobil sevərlər, avtomobili A nöqtəsindən B nöqtəsinə getmək üçün istifadə etmirik. Biz ondan həzz alırıq.